Quran-ı Kərimin Ənfal surəsinin 24-cü ayəsi. Allah Teala buyurur: "Ya eyyuhellezine amenu." Ey iman gətirənlər, ey Allaha inanan insanlar. İstecibu lillahi ve lirrasuli iza da'akum lima yuhyikum. Buyurur, sizə həyat verən şeyə çağırdığı zaman Allahın və Rəsulun dəvətinə cavab verin. Yəni Allah və onun Rəsulu sizə həyat verən, sizə həyat bəxş edən çağırdığı çağırışlara, o dəvətlərə cavab verin, onları qəbul edin. Buradan məlum olan ayədən bunu nəticə əldə etmək olar ki, həyat yalnız nəfəs almaqdan ibarət deyil. Yəni, əgər nəfəs almağa qalsaq, çölün elə o heyvanatı da, quşu da, göydə uçan, yerdə gəzən bütün canlılar nə edir? Nəfəs alır. Deməli, həyatda yaşamaq o ağılsız insanda, ağıldan kəm insanda, danışığın etdiyin bilməyən insan da nəfəs alır, nəfəs verir. Deməli, həyat yalnız nəfəs almaqdan ibarət deyil. Həyat qəlbin dirilməsi, Allaha bağlı olmasından ibarətdir. Əgər insanın qəlbi diri olarsa və Allaha bağlı olarsa, o zaman insan Allahın bu yaratdığı bu kainatda onun əzəmət və qüdrətini görüb ona ümid bəsləyər. Baxın, Allaha təvəkkül mövzusu çox önəmlidir, çox mühümdür. Bəzən görürsən ki, insan Allahı qoyub nəyə arxayın olursa, Allah elə onunla insanı baş-başa qoyur. Allah onunla insanı elə imtihan eləyir. Allahı mütləq ruzi verən, bütün güc, qüvvət, qüdrət sahibi bilmiş olsan, o zaman sənin sıxıntın da, dara düşəndə də çətinliyin də həll olar.